Azerbaycanlı idmançı Perviz Abdullayev Survivor 2020 yarışmasına növbəti dəfə performansı ilə damğa vurub. Big Az Baku WSA istinadən xəbər verir ki, TV8 kanalında yayımlanan yarışma proqramında idmançı Perviz Abdullayev Burak adlı iştirakçı ilə qarşılaşıb. Pərviz fiziki gücü və surəti hesabında rəqibinə qarşı üstünlük qurub. Yarışın sonunda düzgün atışlar edən Pərviz rəqibini məğlub edərək komandasına xal qazandırıb. Ünsiyyət oyunu adlı yarışda Pərvizin komandası qələbə qazanıb və iştirakçılar dostlarından gələn video mesajlara baxmaq şansı əldə ediblər. Azərbaycanlı idmançı yarışmadakı son performansı ilə Türkiyə mətbuatının da diqqətini çəkib.